İstanbulda keçirilən TRT World Citizen Awards 2019-da yağış suyundan enerji istehsal edən Reynerci qurğusunu kəşf etdiyi üçün gənclik mükafatına layiq görülən Reyhan Camalova təəssüratını ATV Xəbərlə bölüşüb. 283 nömrəli məktəbin 11-ci sinif şagirdi olan Reyhan bildirib ki, bu layihəni həyata keçirməkdə əsas məqsədi cəmiyyət üçün xeyirli bir addım atmaqdan ibarətdir və bundan sonra da uğurla çalışacaq. Qeyd edək ki, Reyhan Camalova yağış suyundan enerji istehsal edən Reynerci qurğusunun gənc ixtiracçısı və dünya üzrə 100 nüfuzlu qadından biridir. Onun adı Forbes-in sənaye, istehsalat və enerji sahəsində 30 yaşdan aşağı 30 gənc araşdırmaçı siyahısına da daxil edilib. Tədbirdə 6 nominasiya üzrə mükafatlar verilirdi və bunların içində təhsildə, kommunikasiyada və digər sahələr var idi. Və bunlardan biri də gənclik mükafatı idi. Hansı ki, çox bir qürur hissi ilə bildirmək istəyirəm ki, mən həmin mükafata layiq görüldüm. Mənə mükafatı Haluk Levent verdi, mənim üçün də çox xoş idi. Mən də bu mükafatı bir stimul olaraq görürəm və bundan sonra daha da çox çalışacağam və mənə göstərilən etimadı hər zaman doğrulacağam.